Məni izləyən hər kəsə Allahın salamı olsun. Bu gün sizlerle möhtəşəm, dadı damağınızda qalacaq, çox ləzzətli, uşaqların sevərək yeyəcəyi, doyumlu kotletlərin hazırlanmasını paylaşacağam. Lazım olacaq ərzaqlar bizə toyğun, döşət, mayonez, un, um, yumurta, duz və pul bibərdən istifadə edəcəm. Ərzaqlar videonun alt bölümində də qeyd edəcəm. Siz də videomı like edərək kanalıma dəstək ola bilərsiniz. Əvvəlcə toyuğun döşətini xırda-xırda doğrayıram. Yəni doğranmış ətin üzərinə 2 ədəd yumurta əlavə edirəm. 3 xörək qaşığı un əlavə edirəm. Pul bibər, duz əlavə edirəm və ən sonda da 4 xörək qaşığı mayanız əlavə edib yaxşı-yaxşı qarışdırıram. Daha sonra tavaya tor yağ əlavə edirəm, yağı yaxşıca qızdırıram. Yağ qızdıqdan sonra hazırladığım qarışımdan bir dolu xörək qaşığı tavaya əlavə edirəm və gördüyünüz şəkildə kənarlarını düzəldərək altının tam qızarmasını gözləyirəm. Bir üzü qızarır, ondan sonra çevirirəm öbrüzünə qızar. Bir şey qeyd edəyim ki, qazın dərəcəsini vamdan biraz artıq xotda qoyun. Çox gür xotda qoymayın ki, toyuğun döşəti yaxşı bişsin. İnanın ki, baxın, bu gördüyünüz bu kotletlər belə deyim də, 6 dəqiqə bişdi. Məssədeyim ki, sanki toyuğun döşəti pambıq da bir dənə də. Elə biləcəksiz ki, içində inan Ki, ət belə yoxdur da. O qədər dadlı və ləzzətli olur ki, pambıq kimi yəni. Yəni birdən deyirsiz ki, hə, bu bu 6 dəqiqəyə toyuğun döşətini bişə bilməz, amma bişir. Çox gözəl də bişir, pambıq kimi olur. Özünüz indi hazırlayanda görəcəksiniz. Müsbət dadlı bir qəlyanaltıdır. Yanında püre, kartofqızartması, pulov belə yəni yanında süfrəyə verə bilərsiniz uşaqlar üçün. Çox ləzzətlidir. Çox dadlıdır yedirəm ki, hazırlayasınız. Dadını da çox bəyənəcəksiniz. Dəyişik, xəfif bir dadı var. Hazırlayın, nuşəcanlıqla yeyin. Nuşəcanlıqla yeyin. Sağ olun, salamatlıq qalın.